Demək, növbəti seçimimiz nədir? Running totaldır burada. Running total kumulyativ cəmdir. Əslində kumulyativ cəm statistika ilə bağlı bir məsələdir. Yəni özündən əvvəlki ilə cəmi göstərir mənə. Gəlin buradakı hesablamanı biz geri götürək. No calculation deyəcəm. Biz yerinə yetirdiyimiz bütün əməliyyatları analyze bölməsinin file settingsinin içərisində olan show value as vasitəsilə də həyata keçirə bilərik. Sadəcə bu daha rahat olduğuna görə buradan eləyirik. Gəlin bu dəfə running totalı buradan həyata keçirək. Baxın, running total in dedi. Mən nəyə görə hesablama eləyəcəm? Mənə lazımdır illər üzrə kumulyativ cəmi tapım. Kumulyativ cəm nədir? İli seçdim burada ki, onsuz da özü ili seçili olacaq. Çünki buradakı məlumatlarımı uyğunlaşdırır. Və OK deyəndən sonra mənə belə bir rəqəmlərdən ibarət nəticə verir. Bu nədir? 2011-ci ilin nəticəsi olduğu kimi qaldı. Kumulyativ cəm budur ki, növbəti il özündən əvvəlki il ilə cəmi mənə göstərir. 2012 nədir? 2011 ilə olan cəm, 2013 bu 3 ilin cəmi, 2014 4 ilin cəmi və 2015-də son ümumi cəmi mənə göstərmiş olacaq. Yəni necə? Misal 2012-ci ilin cəmi nədir? 7 milyar 226 milyon 571 min 163. Bu ikisinin cəmidir. Yəni əgər mən bu ikisini seçib cəm bölməsindən sama baxsam görərəm ki, kumulyativ cəmimdə mənə burada nəticəni almış oldu. Running total budur. Ki mən əgər bunu faiz ilə görmək istəsəm, sonda nəticə nə olmalıdır? Sonda hər bir sonuncu nəticə hər birinin cəmi olduğuna görə deməli sonuncu 100% olmalıdır. Sağ düymə show value as-dən percent running total in deyib yer seçib OK desəm, baxın özündən əvvəlkini toplayıb faiz çıxartdı. Faiz sonunda isə ümumi nəticəni 100% şəklində mənə göstərmiş oldu. Bu kumulyativ cəmi hesablamaq üçündür. İndi gəldik nəyə? Show value as-in içərisində burada analiz eləmək üçün başqa seçimlərim var. Rank hesablamaq var. Rank small to large, rank large to small. Biz yadımızdadırsa lookup demək statistik funksiyaların içərisində rank deyə bir funksiya keçmişdi. Rank nə idi? Hər hansı bir rəqəmin ümumi diapazonda olan rankın, yəni neçənci olduğu mənə göstərir. Rank olaraq azdan çoxa və ya çoxdan aza. Eyni şeyi mən burada tətbiq edəcəm. Bu hissəni mən özüm burada yazmışam ki, vizual olaraq hər bir nəticəni burada alanda, bu da gözünüzün qarşısında olsun ki, rahat şəkildə müqayisə eləyə bilək. Ona görə bu hissəni saxlamışam. Yəni bu hissənin burada olmağı vacib deyil. Gəldik nə? Köhnə hesablamamızı ləğv elədim. Ləğv edəndən sonra yenə sağ düymə show value as-in içərisindən rankları seçirəm. Mənə lazımdır ki, ümumi baxın, bu rəqəmlər, yəni bunlar da eyni şeylərdir. Hər biri öz daxilində rank olaraq neçəncə olduğu mənə göstərsin. Yəni necə? Sağ düymə show value as və çoxdan aza seçim deyirəm. Azdan çoxa deyək gəlin. OK deyirəm. İllər üzrə hesablamalı. Çünki mənə illərin məlumatları gətirib burada. OK. Baxın, gəldi mənə nə göstərdi? Göstərdi ki, ən xırda məlumatım, az məlumatım budur. Həqiqətən də ümumi bu hissədə rank olaraq ən kiçik məlumat budur. Birinci. Ən böyük məlumatım da rank olaraq bu məlumatı göstərmiş oldu ki, mən rəqəmlər gözümün qarşısındadır. Əgər buradan baxsam, rahat şəkildə onların hər birini görə bilərəm. Sağ düymə show value as-in içərisindən rank large to small desəm, bunun əksi. Yəni birinci yazılan məlumat 5 olacaq, 5 yazılan məlumat 1 olacaq. Yəni məlumatların bir növ çoxdan aza doğru ranklaşdırmış olacaq. Baxın, tam dediyim kimi. Ən çox olan məlumat birinci oldu, ən az məlumat olan 5-ci olmuş oldu. Rank budur. Yəni, məlumatlarımın içərisində analiz aparıram ki, ümumi rankda məsələ nədir? Mənim burada sonuncu seçimim qaldı, indeks. İndeks nədir? Bu da məlumatlarımı müqayisə etmək üçün bir seçimdir. Yəni necə? Həmin məlumatları tətbiq etmək üçün gəlin belə bir şey edək. Janrlar qalsın, ili buradan çıxartdım. Buradan hesablamanı geri götürək. Yəni alanda. Bunlardan birini də götürdüm. Gəldim, neynədim? Gəlin ölkələri də ataq, columns bölməsinə və burada bizə göstərir ki, hər ölkə üzrə, hər janrdan əldə olunan gəlir. Ölkə hissəsindən, misal üçün, 5 seçim seçəcəm. Gəlin seçək, elə başdan ilk 5 seçim. Bu mənə göstərdi, hər ölkə üzrə, 5 yəni şərti rəqəmdir, istədiyimizi seçə bilərik. Hər ölkə üzrə janrlardan alınan gəlir. Baxın. Mənə indeks çıxartmaq lazımdır nə? Müqayisə eləmək, yəni standart olaraq bu şəkildə müqayisə mənim üçün çətindir. Hansı ölkədə gəlir daha çoxdur, hansı janr üzrə gəlir daha çoxdur. Əgər mən bunu indeksləşdirmək istəsəm, indeksini nə nəzərdə tutur, onu görəcəyik.
Ümumi hissəni seçib, Show Value As seçiminin içərisindən sonuncu seçim olan indeks seçimini seçərəm. İndeks dediyim halda baxaq nə baş verəcək. Baxın, gəldi mənə bu şəkildə bir indekslə tətbiq elədi. Can number formatdan bunu düzəldək, rəqəm formatına salaq. 2 də qalsın. Okey. Mənə bu şəkildə indekslər hesabladı, verdi. Və bu indekslər də nəticəsində mən rahat şəkildə görə bilirəm ki, hansı ölkədən, hansı janrdan daha çox gəlir əldə eləmişəm bayaqçından fərqli olaraq. Desəz ki, bəs bu indeksi necə formalaşdırır, necə hesablayır? İndeksdəki ümumi cəmə görə, baxın, hesablamış olacaq ki, bu ümumi indeksləri mən rəqəm formatına çevirdiyimə görə cəm nəticə etibarilə 1 olur. Baxın, Ctrl-Z ilə geri qayıtmamışdan əvvəl, bu şəkildə idi. Mən bunu ümumi rəqəm formatına çevirdiyimə görə gəlib o formaya düşmüş oldu və ümumi indeksin cəmi 1 etmiş olur. Belə. Mən bununla rahat şəkildə görə bilərəm ki, misal üçün, bioqrafiya janrı və belə deyək, Belçikada çəkilən film ən çox gəlir aldığından filmdir. Hətta buna biz data analiz, daha doğrusu vizuallaşdırmaq istəsək, ümumi seçərik bu hissədən, home menusundan gəlib hər hansı bir icon set tətbiq etməklə rahat şəkildə vizuallaşdıra bilərik ki, datamızdan hansından çox, hansından daha az gəlir əldə edilibdir.